Əvvəlcə qadını özündən çıxarır, daha sonra hamıya onun ağlını itirdiyini deyir. Bu kimi manipulyasiya idarə etmək üçün edilən hiyləgərlikdə ailəsini məcburi qorumağa çalışan kişilər var. Bu fikirləri Səhiyyə TV ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktor verilişində qonaq olan psixiatr Həlimə Qəmərlinskaya qadın və kişilər arasında toksik, yəni zəhərli münasibətlər haqqında danışarkən qeyd edib. Bu daha çox narsistik şəxsiyyət tiplərinə aiddir. Onlar xoşlayırlar. Buna bir adı da var. Gaslighting deyirlər. Gaslighting nədir? Yəni, sən niyə çoxaldırsan bu problemi? Sənə elə gəldi, sən belə gördün. Sən özün aqressivsən, bəlkə dərman içəsən, bəlkə psixiatr aparmısən. Əslində, mən sizə deyim, bəli, mənim təcrübəmdə, mən sizə deyim ki, heç, yəni 5-6 dəfə də yox, bəlkə 10 dəfədən çox həyat yoldaşları öz yoldaşlarını gətirib ki, bunu müalicə elə. Bunun başı gedib, bu başı xarabdır, belə sözlərlə. Başlayıram danışmağa, sən demə sadəcə, həqiqətən narsistdir həyat yoldaşı, belə... ancaq itayət etməsini istəyir, bu necə istəyir davranacaq, nə istəyir eləyəcək, agressiv, belə fiziki agressiya olmada da verbal agressiya da ola bilir, təhkir edici davranış sözlərə görə, bəli, davranış çıxıb gedir, küsür, sən özü sifətvi düzəltməyənə qədər qayıtmayacam, özün bil, sonra deyir ki, sən problemi çoxaldırsan, sən artıq psixiatra müraciət etməsin, indi bunlar biz psixiatriyanı populyaşdırırıq, bu yaxşıdır, amma insanlar biraz ondan sui-istifadə başlayır ki, bir balaca kimsə narazıcılığını bildirən kimi deyirlər, sən aparım, sən xəstəsən. Həlimə Qəmərlinskaya psixi sağlam olmayan adamlarla münasibətdə olmağın sağlamlıq üçün çox ciddi təhlükə olduğunu xüsusilə vurğulayıb.